Amerika Birləşmiş Ştatlarından Suriyadakı Ettanov hərbi bazası pilotsuz uçuş aparatları ilə hücuma məruz qalıb. Bu barədə Fox News telekanalı Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyinə istinadən xəbər verib. Bazaya hücumla bağlı informasiyanı daha əvvəl almayən telekanalı məlumat yayıb. Qeyd olunub ki, bazada 2 raket partlayıb. Hücumun arxasında kimin olduğu açıqlanmır. Pualların sayı və hərbi bazaya hər hansı zərərin olub-olmadığı dəqiqləşdirilməyib.